gündüz gece, gündüz gece, gündüz gece, gündüz gece. İki kapılı bir handa gidiyorum gündüz gece, gündüz gece, gündüz gece, gündüz gece. Konsert qurtardım. Kimsə də eləməlidir də, o insanlar da gəlib sifariş verməməlidir. Və bir də belə bir şey görürəm ki, bir var sifariş çəkin, bir də var məsələn hansı sənətkarı çəkin. O qədər fərq olur şəkillər arasında. Aha, Məsələn, stil var hə? Hə, o da var. Məsələn bir də fonunda onların hansı obrazlarını falan çəkirəm. Çox qəşəng, maraqlı bir şəkil çıxır. Bunları hansı sifarişlərdə eləyə bilmirəm. Hə. Ona görə də əslində rəssamların da eləməsi gerəkən bir şey idi ki, eləməyiblər. O biraz həqiqətən məyusluq eləyir adam. Yo, ifaçılarda da elədir. Hər yaxşı ifaçı müəllim ola bilmir. Ancaq bu da var. Amma zəif ifaçı çox gözəl müəllim ola bilər. Görsən Maradola ən yaxşı futbolçu Maradola, yaxşı məşqçi deyil. Amma o razıyam. Hər sənətdə və rəssamlıqda da bəzən elədir. Elə rəssam var ki, deyirlər ki, bir çox yaxşı rəssam pedaqoq deyil. Yəni çox yaxşı bacarmır. Amma birazca dövr həqiqətən də indiki müasir dövrə görə bu Instagramıdır falan da reklam tərəfindən. İnsanlar məsəl üçün ən çox kimin yanına öyrənməyə getmək istəyərsə, əvvəllər falan kəs var, çox yaxşı müəllimdir deyib gedilir tanışlıqla. İndi necədir? Kimdir? Instagramda baxılır, işlərinə baxırsan. İşləri güclüdür. Bu çox super şəkil və gedib yanına öyrənə bilərəm olur. Ona görə də o insan da gərək öz sənətini orada da möhtəşəm ortaya qoysun ki, tələbələr də ondan o bir şey öyrənmək istəsinlər. Yəni, birazca o pozulub məncə. Kapitalizmin tələbləridir də. Sən özünü çuluğu duzdan çıxarmalısan, özünü reklam eləməlisən. Yəni, gözəl müəllim ola bilərsən, amma sənətin də eyni anda gərək gözəl olsun ki, tələbələri cəlb edə biləsən. Birazca məncə əsas böyük fərq odur. I love you, baby, and if it's quite alright, I need you, baby, to warm the lonely night. I love you, baby, trust in me when I say, oh, pretty baby, don't bring me down, I pray, oh, pretty baby, now that I find to say, and let me love you, baby, let me love you, love you. Böyle bir şey. Ay. Ay. Maraqlıdır. Oxşuyur. Oxşuyur hə. Oxşuyur. Möhtəşəmdir. Bu müddətə həqiqətən mən açığı gözləmirəm. O Instagramda göstərirlər 2 saat qızı çəkir. Bir də görsən bir dənə yumru, 2 dənə göz. Dedim yəqin nəsə elə maraqlı bir şey olacaq. Ancaq kurtkamı orada çəkirlər. Necə çəkir? Bəli. Təşəkkür edirəm, gəldiniz, səbr O nə elədiniz. sözdür. Çox Biz sağ çox adı olun. insanın həqiqətən biz partiya sevsəydik bəzən səbrimiz çatmırdı oturmağa. Siz də sağ olun ki, bu cür gözəl, canlı bir əsər yaratmısınız və bu portret əmin olun ki, yaxın günlərdə mənim otağımda asılacaq. Ən gözəl bir yerdə və sizə mütləq şəkil çəkib göndərəcəm. Çox sağ ol. Çox sağ ol. Sağ olun.
Çox sağ olun. Hemen yapıyorum bak. Ayakkabılarıma baktım ne güzeldi. Yıkıyorum. Çok Jiletin de güzel. Tamam. Ben de istiyorum. Ben Dedi onu. fazla. Onu verirsen bana. Ayakkabıları verirsen bana. Ayakkabıda da bir jilet de bana. Aha. Yok, yoksa ben çalamam. Değişik de. Bak bu sağ ayakkabımdı, bu sağ ayakkabım. Ha. Ama bu benim. Ya sen de bir. Geçeyim sana da. Patina patina. Yağlı boya ilə çatan zərlişlər. Siz fikirləşirsiniz ki, belə bir hədiyyə ola bilər? Uşaqlar, siz neynəmişsiniz? Çox sağ olun. Vüsal sənət adamlarına bax belə bir sürprizlər Ben hazırlayır. size neyniyim bununla? Heç bir şey. Mən çaşıb qalmışam. Siz eləmisiniz mənim elə. Ben Sənətiniz də təəccüb eləmisiniz. qaldım. Bundan gözəl iş mən heç təsəvvür eləmirəm. İş burasındadır ki, bu mənim ən çox sevdiyim rolumdur və o rolumdan da ən çox sevdiyim şəkildir. Çox maraqlıdır. Siz bunu hardan tutmusunuz bunu belə? Vay vay vay. Hə, ala bilərsən. Vüsal, sən inan ki, mənə bundan böyük hədiyyə ola bilməz. Çox Tam sağ səmimiyyətimlə deyirəm yəni. İnanın mənə, o qədər mən təsirləndim. Fikri yönləndim. Çünki mənim ən böyük rolum Nadir Şah roludur. Bəli. Da rollarımdan biri. Özdə bu ən gözəl şəkildir orada. O tamaşadan çəkilmiş. Mən Sən bunu hardan tapmısan bunu? Azərbaycan evinizi bu şəkildə bəzəyəcək. Mütləq, Ən yaxşı yerdən. mütləq, mütləq. Nə danışırsan sən? Belə. Bizim hədiyyəmiz Vüsal. Yoldaşlar, mən təəccüb Я qaldım. открываюсь. Çox sağ olun. Ruslar demişkən ya tronu. Ay Vüsal, sən qadan ol. Ay Vüsal. Sən məni yerlə göy qədər boşluq qoyursan. Estağfurullah. Mən neyniyəcəm sənin borcundan çıxmaq üçün? Ay Vüsal. Sağ olun, var olun. Şəkildə qəşəngdir. Ha. Ay yox, gözəl şəkildir. Ay dada var. Bu neyniyib var ha? Ay dada var. Ay var. Sevgi ilə işləyib də. Azərbaycan sizə Başqa cür ola bilməz. Gəl də onda belə eləyək də Vüsal. Vüsal. Sağ olasın. Bayramımız adı yola vereyim. Sonra bir görüşək. Bir çay içərik. Bu şəkili yuyarıq. Məmnuniyyət.